COVID-19'un yayılmasının karşısında almaq məqsədiyle kapalı məkanlarda, o cümlədən ictimai nəqliyyatda polis əməkdaşları tərəfindən maska taxmayan şəxslərə qarşı mütəmadi reydlər keçirilir. Növbəti belə reydlər Bakı metropolitenində keçirildi. Karantin qaydalarına uyğun olaraq, insanların kapalı məkanlarda maskadan istifadəsi məcburidir. Polis əməkdaşları tərəfindən keçirilən tədbirlərlə, maska taxmayan şəxslərlə profilaktik söhbətlər aparıldı və inzibati tənbih tədbirləri tətbiq olundu. Tibbi maskadan niyə düzgün istifadə eləmişsiniz? Tibbi maskadan istifadə eləmək var. Niyə buna rəayət eləmişsiniz? Polis əməkdaşları tərəfindən qatarda maskasız gedən şəxslər də aşkar olunaraq düşürüldü və maska taxmağın vacibliyi diqqətə çatdırıldı. Tərəfimizdən keçirilən nəzarət profilaktik tədbirlər nəticəsində apardığımız müşahidələr onu göstərdi ki, bəzi vətəndaşlar metrodan istifadə edərkən, metroda olarkən bu qaydalara riayət etmirlər və polis əməkdaşları onlarla maarifləndirici söhbətlər apardılar və onlara tibbi maskadan düzgün və istifadə etməyin vacibliyini vurğuladılar. Bəzi vətəndaşlar bu qaydalara riayət etmədiyi halda onlar barəsində İnzibati Xətalar Məcəlləsinin 211.2-ci maddəsinə əsasən inzibati tənbih tədbiri tətbiq olundu. Qeyd edək ki, analoji tədbirlər Bakı metropolitenin bütün stansiyalarında mütəmadi olaraq davam etdirilir.